Azərbaycan təhsil sistemi 25 ildir həyata keçirilən test üsulu ilə vidalaşırmı? Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadənin mətbuat açıqlaması sosial şəbəkələrdə etiraz doğurub. O bildirib ki, kurikulum əsasında təhsil alan şagirdlər 2 il sonra 11-ci sinifdə olacaqlar. Onların biliyinin qiymətləndirilməsi fərqli formada aparılacaq. Bu formada axırıncı dəfə olacaqdır. Növbəti il, növbəti tədris ili üçün yeni növ qəbul və buraxılış imtahanları tətbiq olunacaqdır. Təhsil üzrə ekspert Nəbatəli Qulamoğlu isə deyir ki, test üsulunun ləğvindən söhbət gedə bilməz. Ekspert bildirir ki, yeni imtahan modeli testin mürəkkəb forması ola bilər. Bu proqram bilirsə çox ağır proqramdır və bu proqramı Azərbaycan təhsilinə inteqrasiya eləmək, adaptasiya eləmək təhsil sistemində çox ağır məsələdir, açığı deyim mən. Məsələn, onun o qədər şaxələri çoxdur ki, həddindən çoxdur ki, mən özüm şəxsən iştirak elədim, imtahanın yoxlanmasına baxdım, buraxılış imtahanını necə aparıblar. Məsələn, bir esseni 5 marker yoxlayıbdı. Markerlərinin yoxlamasında müəyyən, necə deyirlər, uyğunsuzluqlar vardı. Hamısı eyni fikrə gələ bilmirlər. Mən hesab edirəm ki, kim test sistemini ləğv eləmək fikrinə düşübsə, o Azərbaycanda inqilab eləmək fikrinə düşüb. Və güman edirəm ki, hökumət inqilab eləməkdən qorxur, istəmir inqilab. Ekspert əlavə edir ki, kurikulum proqramı ölkəyə böyük nailiyyətlər gətirməyib. Bu baxımdan tətbiq olunacaq yeni modellərdən də yüksək nəticələr gözləmək lazım deyil. Müəllimlərin özləri də bundan razı deyirlər. Nə üçün razı deyirlər? Ona görə ki, mövcud Azərbaycan mühitinə kurikulum təhsil proqramı uyğun gəlmir. Kurikulum təhsil proqramı mən deyərdim ki, təhsildə azadlıqdır. Müəllimin azadlığı, şagirdin azadlığı, məktəbin azadlığı. Bunların heç birisi yoxdur. Nə müəllimdə yoxdur, nə şagirddə yoxdur, nə məktəbdə yoxdur. Bakı sakinlərindən də soruşduq ki, test üsulunun dəyişdirilməsinə razıdırlarmı? Məncə, mürəkkəbləşsə daha yaxşı olar. Çünki bu ülke imtihanında mən suallara baxmışam. Bu ülke imtihanında suallar çox asandıydı da. Yəni, 2x2 kimi belə bir şey idi. Düşünürəm ki, bu daha çox kömək edəcək. Yəni, gənclərimizin daha çox savadlı olmasına və daha çox burada educationın inkişaf etməsinə. Özüm çox bunun tərəfkarıyam. Amma kəsilənlər çox olacaq. Məncə sərfənimiz eşidir. Mürəkkəbləşməli lap yaxşı olar. Lap yaxşı. Ona görə ki, yenə də savad öndə geçsin. Hasanlaşdırırlar. Savad yoxdur, valla yoxdur. Azərbaycanda savad deyilən bir şey yoxdur. Əgər o layihə varsa, hökumət tərəfindən müzakirə edilməlidir. Milli Məclisdə olmalıdır. Təhsil haqqında qanuna dəyişiklik edilməlidir. Nə qədər ki, təhsil haqqında qanunda o hissələr oturmayıb, buna inanmaq lazım deyil. Ancaq belə söz kimi deyilib insanları, oxuyan uşaqları çaşdırmağı mən qəbul etmirəm.